hoş geldiniz. Bugün mən, Nazuşun kızı, sizi nikah şəkəriyle qarşılayıram. Bugün bacımın sürpriz nikah şəkərlərini hazırlayacağım mən. Ve bu anı sizinle birlikte bölüşmek istedim. İlk önce sabun güllerimizi alırıq, yani kutularda hazır satılır. Bunun iç hissesini aralayırıq çok rahatlıkla, herkesin edebileceği formada, sadece burarak içerisinden çıxardıq. İçinde olan hisseye çok rahatlıkla oturur ve hiçbir zaman tərpənmir. Digər bir mərhələmiz isə bu kebap çubukları da gelir. Bu çubuklar istediğiniz marketlerde de satılır. Bunu ilk önce silikonumuzla yapıştırırız. Gülümüz indi hazır formadadır. Digər bir mərhələsinə keçirik. Bu zaman kraft kağızlardan istifadə edirik. Bu kağızları üçgünc forma bükərək forma veririk və gülümüzü içərisinə yerləşdiririk. Sonra isə digər kleyləmə mərhələsinə keçəcəyik. Digər bir mərhələdə isə çubuğumuzun artıq qalan hissəsini, uç hissəsini, kağızdan çıxan hissəsini kəsməyə çalışacağım. Kəsdikdən sonra isə çiçəyimizi kley vasitəsi ilə kleyləyirik və kağızımızın içərisinə möhkəm bir formada 30 duracaq ki, bu buradan çıxmasın. Və kağız buradan çıxmama şərti ilə möhkəm kağızı bastırırıq. İndi isə üzərinin bantikini hazırlama formasını sizə göstərəcəm. Bir miqdar ip kəsirik. Daha sonra yazılı lentlərimizdən götürürük. 4 barmaq formasında yerləşdiririk və istədiyiniz bantikin ölçüsündən asılı olaraq 3 və ya 4 qat qatlayırıq. Mən burada 3 qatdan istifadə edəcəm. 2 və 3, 3 qatda isə kəsəcəm. Daha sonra bunlar dağılmamaq şərti ilə əlvizdən çıxardırsınız. Bantiki qatları rahat otuzdurursunuz. Sonra hər iki barmağınızın arasında tutaraq sadəcə hər iki tərəfdən çizi yatırıq bura. Sonra fırladırıq. Yenidən bu hissəsinə qarşı da çizi atırıq. Daha sonra isə bu ipi Nazuşun köməkliyi ilə bağlayırıq. 2 dənə düyün vurursunuz ki, açılmasın. Möhkəm sıxırsınız. Burada isə bantiklərimizin laylarını çox asanlıqla aralayırıq. Sağa, sola. Sağa, sola. Və bantikimiz hazırdır və artıq qalan ipi arxa hissədən kəsirik. Və kleyləyərək gülümüzün üzərinə oturduracağıq. Şəkərimizin üzərinin logosunu da yapışdırırıq. Və çiçəyimiz, nikah şəkərimiz hazırdır. Şəkərlərimiz hazırdır. Gəlinimizə çox təşəkkürlərimi bildirəm. Məni tək qoymadı və mənə dəstək oldu bu əl işlərini görməkdən. Və nigah şəkərlərimizi səbətimizə yerləşdirdik. Və bütün subaylarımıza, cəmi subaylarımıza bu xoş anların qismət olmasını ürəkdən, həqiqətən çox ürəkdən arzu edirəm. Hər bir qız belə bir gözəl anı yaşasın və hər ana ürək dolusu sevinci yaşasın. Amin, inşallah.